Heç vaxt efir naminə özümü obrazlara salmıram. Həyat yoldaşımla 4 il bir-birimizi sevmişik. Amma evləndik, cəmi 1 il yaşadıq. Sonra məni burada qoyub Rusiyaya getdi. Xəyanət etdi, orada başqasıyla evləndi. Bu sözləri Space Magazine açıqlamasında mərhum xalq artisti Yaşar Nurinin qızı Ülker deyib. Keçmiş həyat yoldaşının xəyanətinə uğrayan Ülker bir gün onu bağışlaya biləcəyinə də danışıb. Dəfələrdə olub ki, həyat yoldaşım gəlib mənimlə barışmaq istəyib. Elə sonuncu dəfə 3 il bundan qabaq gəlmişdi. Pandemiyadan öncə o mənimlə barışmaq istəyib. Bilirəm ki, o məni indi də istəyir. Getsə də, yenə də ürəyimdə onun yeri var. Nə vaxtda onu fikirləşirəm. Həyat yoldaşım olub da, bu da ondan irəli gəlir. İndi bir qələtdi də edib. Düşmənçiliyimiz yoxdur. Gəlsə, bəlkə də nəsə olar.